Dəniz kənarı Milli Park ərazisində yeni velosiped zolağı salınıb. Zolaqlar hansı əraziləri əhatə edəcək? Bunu indi təqdim edəcəyimiz sürətdən biləcəksiniz. Velosiped sürənləri insanlar üzərinə gəlirdi. Yəni ki, təhlükə yaradır uşaqlar üçün, ailələr üçün. Yol vermirlər, piyadalar uşaqları qaçır adam qabağına. Parkda da bildiğimiz gibi parkda uşaq çox olur. Artıq bulvarda velosiped sürənlər heç kəsə mane olmadan hərəkət edə biləcəklər. Bunun üçün gördüyünüz kimi xüsusi zolaqlar yaradılıb. Bu zolaqlar vasitəsilə velosiped sürənlər öz velosipedlərini rahat və təhlükəsiz sürə biləcəklər. Uzun müddətdir həm velosiped sürənlər, həm də piyadalar dənizkənarı bulvardakı vəziyyətdən narazı idi. Piyadalar deyir, əvvəl velosiped sürənlər onların yoluna çıxaraq təhlükə yaradırdılar. Velosiped sürənlər isə əks fikirdədir. Onlar isə piyadaların onlara maniyə yaratdığını iddia edirlər. Görünən odur ki, zolağın çəkilməsi hər iki tərəfi qane edir. Yaxşıdır da bizim üçün. Yolda sürmürük də, rahat yerdə sürmürük də ona görə. Olması yaxşıdır, yaxşı ediblər. Artıq dənizkənarı Milli Park ərazisində də müvafiq işlərə başlanılıb. İlkin mərhələdə bulvar ərazisindəki yolun uzunluğu təxminən 2200 metr təşkil edəcək. Dəniz vağzalının qarşısından Azneft dairəsinə dək. Bununla da bulvar ərazisi digər küçə və prospektlərdə salınan velosiped yolları ilə əlaqələndiriləcək və bir dövr tamamlanacaq. Tural Orucov deyir ki, bu şəbəkəni genişləndirərək bütün bulvar ərazisini əhatə etməsi planlaşdırılır. Bəyim Mahir qızı, Diana Cəlali, Nurlan Şahbazov, Space Xəbər.